Ahir giyindiğim bunları. Çok ne sevdiğini. Senden çıkmıyor iş. Çok rahattı. Çok sağ ol. Geçen yıl ederim. Maravur ha. Diyorum. Farklıydı. Ama mendekiler farklı farklı renkler bu. Yok mende. Bu sen her yanda. Ben çok. Ben bu kimin hediyesi be? O senin. Hoş gördük. Gel. Para gel seni, den görün bir para gel. Ya da gel buraya. Gel de yine Jiguli'ye girdi. Para? Biz Jiguli'mize. Jiguli almış bir tane. Bundan sonra Jiguli'de gezeceğiz. So. Neterdir rengi zaten, yakşıdır. Salam, necəsiz? Yakşı, çok sağ olun, sabahınız hayır olsun. Ne var ne yok? Salam. Ayakkabınız mı var? Ne güzeldir. Elzan'ın hediyesine okşuyor. Yok her şey Elzan. Elzan'ın hele hediyesi olabilir. Neden? Neter maşındı? Bundan istiyorum. Ne kireçsiz? Krasovkanı hardan almışız? Krasovkanı? Benim ayakkabılarım. Ben de biri. Günahın kim değilsiniz? Benim kim değilsiniz? Benim ayakkabımız ağır alıp. Böyle çeyrek yukarıdan. Mübarektir. Mübarektir. Atam görsün yüreğe gidecek. Hansını? Benim ayakkabım yoksa günahınkin? Yeni ayakkabılarımızı giymişim. Bir Hacı Nurhan'ın ayakkabısını okşuyor. Yok hediyesine, hediyesine okşuyor. Hayda. Yeni ayakkabılarımızı giymişim. Bu havada, güzel güneşli havada. Mene bakıyorum. Bunların burada bir zahtırık yeri zadı yoktu. Her defa geldiği ile asusuz bizi buradan yola sallar çıkıp giydirin. Ne danışırsın? Aynen. Bir hiç bir defa soruşmuyuz ki, abala gelmişsiniz, bir oturun belki bir lokma çöp. İçeride bakmazlar bize. Bilirler ki biz hemşe telestiriye kaçırıyoruz. Hiç ne görmüyorum hemen. Herkese salamlar. Gelmişiz dünya göze. Düz denizin, Xəzərin sahilində. Bakın. Molla üzbəyüz. Bu bir ne gözün yerini bilmeyen yoktu. Bu yenə də soruşurlar da. Baxın, yo, böyük bir məkandır. Şüşəli, dünya göz. Bax, o tərəfdə də gedəndə bayraq meydanı qalır. Bilməyən yoxdur, buranın yerini bilməyən yoxdur. Zahar deyir, dünənki adamı tapa bildiniz. Hansı mən? O səni dəvət eləyənim. Yox, yox oldu. Elə əsəb keçirdim ki, ona görə. Getmişəm burada, ona basa-basa. Adama bax, mənə deyir ki, dur gəl. İddiyə yoxa çıxdı. O 100% o fikirləşmirdi ki sən gələrsən. Mən belə düşünürəm. İndi bəlkə burada olsa, hə, o ağlına gətirmədi ki sən gələrsən. Deməli, o ağlına gətirmirdi ki sən gələrsən. Ona görə bir daha salamlar olsun. Eşq olsun. Gözəlliyə baxdı. Səhər-səhər ürəyimiz açılsın. Oy, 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 çox sağ olun. Otaqdan da bir qoxu gəlir. Super, super. Kaş bunu hiss etmək olardı, siz də hiss eləyərdiniz. Hər yer çiçək, gül. Maşallah, süper. Hər gün təzə gətirirlər sizə. Yoxsa hər gün yenilənir o çiçəklər. Bəli, hər gün. Dipçək gülləri də var da, yox. Bu kaprondur. O. Bəs niyə təzəsini alıb qoymuşsunuz? Hə? Çox qəşəngdir. Əslində onlar da yoğunmuşum biraz. Deyir, salam Zaur, gözlərini yoxladırsan. Bəli, artıq yoxlatmışıq dünya gözlə. Gedirəm, bir də yoxladım. Gedirəm, bağlan loca gəlibdir. Doğrudan. Üzülürsən. Bir dəfə buradan, bir dəfə qarına tox çıxmaq. Ev yox, ev yox. Biz heç nə deyirik. İsmir xanım, siz yani. İşi gücü sizləndir, İsmir xanım. Biz yemədik. Yemirsiniz, biz yeyirik. Görmürsən necə incə mincə xanımdır, hamı pəhrizlədir. Mən yeyirəm, nə olsun arıqam. Amma ki yeyirəm, mən yeyirəm, xahiş edirəm, mən yeyirəm. Özü ac olanda bir əsəb olur, bir əsəb olur. Məncə hamı da elə olur. Biraz da önce beynim çönəcəkdir. Yo, deyirəm, nə deyirəm, ac olanda əsəb olur. Neyronlarım gedir artıq. Sən getdin, dalınca danışırdım. Gəlirsən? Gəlirəm, sən saxlab, mən də soyunum da. Amma... Bir saniye. Necəsiniz? Haradır bura? Mən də gələcəm. Yox, bura zaftırıq yeri də öyle. Dünya göz qalası da elə bilirlər ki, zaftırıq eləməyə gəlmək lazımdır. Bax, burada dünya gözə gələcəksiniz, dostlar. Bak, kim gəlsə, bax, mən deyirəm də, gün ərzində, Zaur günə, sabahın sayı olsun. Zaur günay deyənlərin sayı nə qədər olur təxminən? Olur da, hə? Sayıb deyə bilməliyəm, olur. Bizə yazırlar. Dünən məsələn bir xanım yazırdı ki,
Mən getdim, çox sağ olun. Siz orada olmasaz da. Yaxşı, çox sağ olun. Ukraynadan salamlar, aleyküm salam. Çünki zavod günaydın. Yekaterinburg'dan salamlar var. Bizlərimizi qarşılayırlar dillərimizlə, maşallah, hamısı da gözəl. Və bütün suallarınızı cavablandırırlar. Bayaq mən gördüm, indi uşaq arabasında körpə, çox körpə bir uşaq gətirdilər. İdi, sənin adın nədir? Onun müayinəsi üçün yönləndirdilər. Sən məni tanıdın? Hardan? Televizordan. Televizorda görürsən. Dedi qova. Sən nə şirinsən belə? Gəl görüşək. Oy, oy, kişi baladır, kişi bala. Allah saxlasın. Allah saxlasın. Onu gətirmisiniz mayniyə yoxsa? Nənəsini. Oy, oy, oy. Gəlmişkən elə balamızın da gözlərini yoxlatdırın. Kazakistan'dan salam, İran'dan salam. Çok teşekkür ederim. Bəli, yoxlada bilərik. Yazacaqsınız videonun altına. Hər dəfə bir nəfəri gətiririk. Burak bəy, hər iki göz lazer əməliyyatı davam eləyirmi? 950 manat. Bir gözün qiymətinə, əzizlərimiz, yanvarın 31-nə kimi hər iki gözün lazer əməliyyatı baş tuta bilər. Cəmi 950 manata. Baxın, insanlar hamısı dünya gözü seçir, hamısı yerinizə gəlir. Körpə, yaşlı, yaşlı fərq etməz, hər kəs müraciət edə bilər. Haa, deyin nənəmizi, bayaqki balamızın nənəsi. Nənəsini oxşuyur, ey? Oxşuyur, eynən, eynən. Aa, nə qədər bənziyir. Bu qız nəvəsidir, oğul nəvəsi. Oğul, gönlə çox oxşuyurlar. Onlar sığorta ilə gəlir. Ha, doğru da. Sığorta Zahir Günaydan da qüdrətli söhbətdir. Yəni o ən güclü söhbət elə şeydir. Nə qədər Nurayın anadır. Kimi yanına gəldin? Hansı kimi yanına gəldin? Hansı kimi yanına Arif Hoca. Arif Melikov. Arif Melikov. Ajdahan yanına gelmiş. Kardeşim, bir hafta bundan da bak oldu görür gözler. Arif elenmişti. Göyde ulduzları da görür. Doğru. Allah hamdolsun. Gözü görmür de. Maşallah. Arif elədi ha. Maşallah. Görürsünüz. Artık adam göyde ulduzları da sahip. Göy gedim deyim Arif Melikov. Cavan olmasına bakmayarak çok teşekkür ederim. Salam Meleküm. Deyir bir kişinin gözünü ameliyat eləmişsən göyde ulduzları görür. Maşallah. Deyir bu ki, bu xanımın qardaşının həm gözünü əməliyyat eləmişsən, göydə ulduzları da görür, deyir. Maşallah, nə mutlu. Can, Allah, Allah səbəb salsın. Anam, gözəlim, necəsən? Doktorun yanına gəlmişsən. Dün əməliyyat oldum. Bətərdin də vəziyyətin. Yaxşıdır, yaxşı görə bilirsən, dedi. Şükür Allaha. Və bu xəstə məmnuniyyəti, dünyada bundan gözəl şey ola bilməz ki, xəstənin məmnuniyyəti. Aksafadan salamlar, əleyküm salam, Allah qorusun, çox sağ olun. Zərdabdan salamlar, bax bu kişinin adı Arif Məlikovdur. Gələndə mütləq gəlin yanına, sənin qardaşın gözünün əməliyyatı eləyəndir. Bəli, bəli, bilirəm. Nətər görür qardaşın dedin? Göydə ulduzları görür gecə. Gənc peşəkar doktorumuz Arif Məlikov. Bir gecə qaldı, sonra gəldik, açdı gözlərini, getdi. Mən ona görmədim. Zəng elədim, örgəndim, dedi ki, bəs edin. Görürəm görürəm. Gedək, günə gəlirsən. Gedim indi Baha həkim var, bizim Bahalı həkim. Adı Baha, özü də dəyərli, çox emosional, çox müsbət aura. Deməli belə, salam, İz Taşkentə, salam.
Qaladan salamlar, əleykümə salam. Zaqatala'dan salamlar, Qədəbəy'dan salamlar, əleykümə salam. Salam əleyküm, necəsiz? Əleyküm selam, sağ ol. Sizi biz ikinci dəfədir görürük elə bir burada, hə? Ne var mı? İyicek sen nasılsın? Ne var ne yok? Kefiniz ervalınız. Bəh. Gör ne güzel insan gelip. Baha Hoca gelipti. Baha Hocam, insanlar... Sabah inşallah evimizin konağı olacak. Sizi sabah davet eləmişik. Kıyafet aldınız mı özünüzü? Aldım, giyinme... getirdim. Takım elbise olur mu? Ne olsa olur. Takım elbise de olur. Daha bir rahat şeyler de giyinebilirdiniz de hocam. Takım aldım. Güzel. Takım aldınız. Rahat şeyler giyin. Aha, inşallah. Hocam, bir görmeyle bağlı, bak bize ne tövsiye ediyordunuz? İnsanlar görmesini neçə müddətdən bir muayeneye gelmelidirler? Neçə müddətdən bir həkim yanına gelmelidirler? Göz həkimi yanına gelmelidirler? Şimdi çocuklardan başlayalım. 2 yaşından itibaren muhakkak. Yani bu çocuklara bakan göz doktoru var bizde, onlara gelmeleri lazım yani şaşılık pediatrik. Erişkinlerde de senede bir kere muayene olmak lazım. İlde bir defa. Özellikle ilde bir defa, özellikle 40 yaş sonrası hani bu göz tansiyonu, gözün arkasında sarı nokta vesaire bakılması lazım. Bir de burada ben dikkat ediyorum, çok numarası olduğu halde gözlük kullanmayanlar var. Yani kullanmayan oranı çok fazla. 70% falan. Ama gözü zayıf desem mutlak istifade edelim. Ben ya, ya gözlükten istifade edecek ya gelecek lazer yapacağız onlara. Aha. Yani 45 yaş üzeri ise de akıllı linzalardan istifade edebilir. Bunlar akıllı linzadır. Evet. Yani şu şöyle, üstünde hiçbir çizgi olmayan normal linza. Bu katarakt ameliyatlarında mirvari suda kullanıyoruz. Bu da akıllı linza. Akıllı linzayı hem katarakt ameliyatında hem de gözlükten... Azade olmak isteyenler için kullanıyoruz. Azad olmaktan ötürü. Aha. Bu ağıllı linzadır. Yok görün. Bu ağıllı linzadır. Bu ağıllı linza hem yakını, hem uzağı, hem orta mesafeyi evet. Görmek lazım. Fakat çok çeşitli akıllı linzalar var. Biz hastanın gözünün durumuna göre, mesela bu da bir akıllı linza. Farklı, yani hastanın istekleri önemli. Ne istiyor? Yani bir çok yakını kuvvetli görmek istiyorsa... Veya o hasta taksi şoförü ise farklı kullanıyoruz. Ama normal hocam bu linzaların bu linzaların mesela diye ki ne kadar müddet insan gözünde kalabilir? Ömürlüktür. Bir ömürlük. Yani ben istesem değiştirebiliyorum doktor olarak. Ama bir problem şey yoksa ki olmuyor. 99% olmuyor. O zaman şey ömürlük. Ömürlükte o zaman. Ne güzel. Biz indi dünya gözdeyiz dostlar. 35% zaur günah dedi. Ben varım bir şey deyirəm ki 35% indir verilir. Deyir hə. Deyirəm əməliyyatı 20% indir verilir. Deyir hə. Deyir əməliyyatım geldi filan qiymətə çıxdı. Deyirəm kardeşler bu boyda indirilir. Deməli sən de biraz büyük əməliyyatıdır da. Əlindəki qutkuya bakıram. Elə boğazındakı xəzin qiyməti 2000 manatdır. Bu izalım oğlu. Sen de ağla, ben de ağlayayım, o cemaat dağlasında ne oldu burada? Bəli, kulvar tarafta. Hırslanmıştım değil mi? Yok, hırslanmıştım. Acam deyin hırslanmıştım. Acıdır. Acı olduğum zaman çok hisli olur. Evet. Böyle şey. Yapmadın mı kahvaltı? Hırslanır. Sinirlenir. Yok, yapmadım. Ya Ezmir Hanım burada çok şey, yani yemek... Vermiyor değil mi? Düz sahilde, bayla giden taraf. Az neften bayla giden yok. Ezmir Hanım, tam şikayetçi dizildiniz, sağ ol. Uğurlar arzular. Yarın görüşeceğiz. Yarın görüşürüz. Maştağadan salamlar. Teşekkür doktor. İnşallah görüşeceğiz. Sonra salamlar. Doruşan Hoca çıkalım. Doruşan Hoca haradadır? Buradan çıkırız. Ve bazen suallar verirler ki ne yaxşı bu Türk hekimleri məhz dünya göze gelir. Onu söyleyeyim ki bu dünyada olan bir klinikadır. Yani təkcə gəlib Azərbaycanda açılmıyor. Bu brend olarak dünya göz öz adına uygun həkimləri bir araya topluyor. Yani bunu anlamanız. Yok, bayağı biri yazmışdı orada ki, necə olur ki Türk həkimi gəlir, məsələn, burada çalışır da. Bu dünya göz bütün dünyanın demək olar ki 90'dan çox ölkəsində var. Burak Bey, neçə ölkədə var? 3 ölkədə var. Almanya'da var şöbəmiz. Azərbaycanda onda mevcut. Onun dışında Türkiye Cumhuriyetlerinde ofislerimiz var. Ve ofisler çoktu ve klinikalar yani orada da çoktu. Burada tek Türk hekimler yoktu. Arif Melikoğlu. Tabii Azerbaycan hekimlerimiz de var. Azerbaycanlı hekimli. Sonra ne kadar yok, ben sırf Türk hekimleriyle bağlı yazana cevap vermek istiyorum. Niye gelmesin? Yani burada Azerbaycan en peşekarları bir araya topluyorlar. Çünkü bu dünya gözün adı. Yok, bir başa düşürsünüz. Burada söhbet neden geldi? Dünya Göz Klinikası Türkiye'dedir. Bu bir brand'dir. Və Dünya Göz Klinikası öz filialını, öz bir mərkəzini Azərbaycanda da açıbdır.
Türkiye'de dünya gözde çalışan hekimler Azerbaycan'a da gelirler. Yani bu öz hekimlerini belki Fransa'dan olan hekim olacaktı, onu da gönderecek buraya. Yani özleri gönderirler. Azerbaycan'da da Almanya'da da var klinik ha. Dünya göz. Özleri gönderirler hamısını. Yani öz hekimini hara istiyor gönderir. İstiyor Azerbaycan'a gönderir, istiyor Türkiye'ye gönderir, istiyor Fransa'ya gönderir. Hara istiyor onu da gönderir. Yani nasıl onların adıdır? Yani hala sağ olsunlar, bizim de hekimlerimiz burada çalışırlar. Bəli, yani Fərəx burada bəli, özü de baş hekimi. Görün, klinikanın baş hekimi Fərəx xanım. Əməliyyatxanada deyil, lazer əməliyyatxanasındadır. Salam mənə kim, nətərsiz? Lazer əməliyyatxanası. Siz gəldiniz, əməliyyat olunmuşsunuz. Əl olmamışsınız. Kim idi ki? Heç o metod. Ora nədir? Orada doğuşuma cavab edir ihtimalləyir. Ha. Müalliyyəti, salamınızın adısı. Salam, necəsiniz? Sizi çəkmirəm, narahat olmayın. Hələ özümüzü çəkirik. Sizi çəkmək olar, yoxsa yox? Canlı yayımda olar? Olar, olar. Hə, niyə olmuş ki? Səni iliblər bu şey. Hə, mənim. Aha. Bütün buradan pilləri götürüblər. Hal-hazırda ikinci günüm. Heç bir alıq falan yoxdur. Dünən də rahat keçibdi. İndi onda da artıq kətimizə ki, gecədə zəhni. Amma sizə heç ehtiyac yoxdur ki, hamınız gözəlsiniz. Maşallah. Çox gözəlsiniz. Ayrıca deyil idi. Genetik bizdə belə. Ha, bu xalq var. Üzün yumruğu olur. Daha üzün, uzun son istedim ki, görüntü olsun. Aha. Bir ağrı falan olmadı ki? Yox, heç bir ağrı. Bə necə oldu Doruqcan hocanın yanına gəldiniz? Elə bil ki, Burak Bey, mən uzun müddətdə tanıyıram. Biz kollegayıq da. O məsləhət gördü. Elə gəldim, sağ olsun. Çox da yaxşı keçdi dünən. Hər şey oladı, heç bir ağrı yox. Dünən olubdu? Dünən olubdu. Dünən də rahat gəzmişəm, bugün də rahat gəldim. Aha. Maşallah. Hocam, xanıma nə baxırdın, nəyə deyirdin? Bilmiyorum, söyleyeyim mi? Ben bayana şey önerdim, bu maseter botoksu. Çünkü bu kısımları biraz kalın, hani yüz kısmı, hani böyle biraz daha feminen bir hat oluşması için buralarının biraz incelmesi gerekiyor. Onu nece inceltireceksin? Orayı ameliyat değil de botoks yapıyoruz. Birkaç seans botoks da o çiğneme kasının fazla kalınmasından kaynaklanıyor. Aha. O botoks birkaç seans yaptığın zaman o inceliyor zaten. Aha. O zaman daha böyle hani üçgen bir görünüm oluyor, daha feminen bir görünüm oluyor. Bir de göz altındaki tormalarından biraz şikayetçi. Bir de onlara bir işlem işte yaptım, önereceğiz. Bir de hani isterse belki onu sizi şimdi söyleyeyim de bir lip lift de ekleyebiliriz. Biraz bu kısımda biraz bana biraz uzun gibi geldi ama hani isterse. Ne? Hani şu şeyi biraz kaldırabiliriz şey, dudağını. Hani burası buradaki mesafeyi biraz kısaltabiliriz. Hani biraz daha diş gözüksün diye. 29 yaşında. Məncə bir 40'da zadda gələr də hocam əməliyyatlara. 40'da artıq niyə niyə cəhv əməliyyatı? Ürək istəyir, eləyir. Məncə indidən toxunmayın hələ. 40'da zadda gələrsiniz. Hə? Qoy, məncə yox. İndi niyə 40-45 olanda gələrsiniz. Çox gözəl. Özə bu saat... Amma cəmat bu saat gedir bunu belə azaltmır ki, artırır ki, buralarını artırır ki, qoy buralarım, çənələrim biraz elmə. Çiğnə, onu kazıntologlar da deyib ki, burada masada botoks lazımdır. Evet, masada botoks. Bir dəsə sıfır arayın bunlar. Bir də göz altılarda hə, götürmək olar. Sonra nə edəcəksən hocam? Sonra bəlkə başqa bir şey ehtiyacı yoxdur. Zaten onun dışında hər şey yoxdur. Kəndisində başqa bir şikayəti yoxdur. Ehtiyacı yoxdur. Doktorum söyləsin görə, deməli, blefaroplastika. Sonra nələr eləyirik biz burada? Saçlarımı düzəltim. Blefaroplasti, alın germə, kaş germə, yüz germə, işte, boyun germə, gıdı. Evet, bayanda yaptığımız gıdık buraymış şey. Gıdı, evet. Günay, bura bir sen ne deyir Türkler? Gıdı deyir. Gıdı. Gıdı, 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 gıdı. Gıdı, işte ne bileyim. Ya yüzle ilgili aklınıza gelen şeyler. Gelin hanım var, Doruqcan Hoca ne kompleksiniz varsa kadan kalırsın. Mesela sizde mesela adamlar var ki kulağında problem var. Böyle şeyler var. Bunları yapacaksınız mı? Ha. Onları yapıyoruz. Buradan da böyle gösteriyoruz aslında. Buradan da çekiyoruz. Bu daha büyük bir tehlike. Bu mesela yüz germe. Bu yüz germeniz. Bunu siz eləmişsiniz? Yüz germe. Ha. Aha. Bunları siz eləmişsiniz de. Evet, evet. Doğru. Aha. Bunlar bile fotoğraf. Aha. Mənim bir siz nə xoşuma gəldi? Baba burada. Mənim nə xoşuma gəldi? İnsanın simasını. Bu sizin öz ananızdır. Doğma ananız. Ha, evet. Ya öz ananıza nasıl yaptınız bunu? Yani başka kimse yapamaz sana. Ama üreği var.
Anamı dönem başkasına itibar eləmədim, hə? Mənim nə xoşuma gəldi Doruqcan hocanın elədiklərində? Doruqcan hoca deməli insanın mimikalarını itirmir. Yəni o, üzündəki ifadə itmir, insanın üzünün ifadəsi itmir. Və buna görə təşəkkür edirəm sənə hocam. Hastanın beklentisi önemli olan burada tabii hani kozmetik bir şey yaptığımız için hastaların her birisi farklı beklentisi olabiliyor. Onu iyi anlayıp ona göre bir plan yapmak daha önemli. Teşekkür ederim. Siz ne karar verirsiniz? Geleceksiniz? Ben. Mutlu. Mutlu. Gelen ay. Hocamız gelen de gelen. Fevralde gelecek hocamız. Fevralde gelen de gelersiniz inşallah. Ben de bir 45-50 yaşa çatım geleceğim yanına. Ona kimi sen de işte sen de koca almasan geleceğim sana. Gel bir sana hoşçakalın. Gidek. Bak böyle, Doruqcan hoca doğrudan da çok mükemmel bir hocadır. Üzgar maşallah gördüm komplisiniz. Üzgar mı? Sen nesine var ki? Yaşan gerek. Ata yakışı da eləmişdi hanımın əməliyyatına. Yani söylüyor ki, vaxtında eləmək lazımdır. Məsələn, Zaur deyir ki, 40-45'dan sonra. Ama bir şey de çok uzadanda, o yaşda artık neyinir onu? İndi gəncdir, yaşı azdır, 29 yaşı var idi. İndi eləməli. Ama elə gər ki, elə o gənc yaşda lazımdır. Biraz orta yaşdan sonra, 30-35'dan sonra. Yok, biri var ki, məsələn, hə, gəncdir, gözünün altın torbaları bu boydadır və bu heç nəyindən çəkiləsi deyil. Bu mütləq olmalısa, olmalıdır. Biri də var ki, məsələn, deyək ki, biri kefindən eləmək məsələsi. Mən əksinə buranı yumruq xoşlayıram. Kimdən nə necədir həmişə? Quru saç, düz saç istəyir. Düz saç, quru saç, üz quruluşu da eynəm. Kimdir bu belə? Əlbəttə, niyə çəkmirsiniz? Bisik. Ay pisik. Belə doğrudan pisikdir. Gəl baxdım. Adın nədir? Zar bax çəksinlər. Allah köməyiniz olsun. Allah saxlasın. Allah saxlasın. Necəsən? Əməliyyat olundu? Ha, necədir? Ay, Allah köməyiniz olsun. Ha? Eynəsizəm. Maşallah. Mənə dünən sağlam dünyada sənin gözündə eynək var idi. Gəl, Portuqaliyadan gəlmişdi. Polşadan. Polşadan, Polşadan gəlmişdi. Allah kömək olsun, laf yaxşı. Və gözü əməliyyat olundu, indi nətərdir? Dünən əməliyyat oldu, indi hər şey var. Fərəx xan buradadır. Yoxsa əməliyyat xanadadır. Fərəx saat 2-də çıxacaq əməliyyat xanadan. Gecə 2-də. Söyle inşallah. Vallahi sen ne tersen ana? Ben yaxşıyım, sağ ol. Siz ne edirsiniz? Yaxşı, çok sağ ol. Bir de ne şükür, yaxşıdır. Allah kömeğiniz olsun. Uşaqları ne şükür, şükür. Allah can sağlığı versin. Çok sağ olun. Günay, bu desen özü de. Bak ne fərdi əməliyyat? Her şey əla, əməliyyatdan çıxdım. Normal getdim evə. Linza koyuldu sənə? Yok, bildiğim kadarıyla. Lazer əməliyyatı. Lazer əməliyyatı. Ha, lazerde linza koyulmuş. Getdim evə, indi gəlmişəm bura. Her şey əla, her şey yaxşı. Allah kömək olsun. Maşallah. Ama tavsiye ederim. 16 ildir takırdım eynek. 16 ilden sonra eynek yaptım. Neçə yaşından takırdınız onda? 9 yaşında. 9 yaşında. Bizim diliş kimi de. Bizim diliş de 9 yaşından başladı takmağa inşallah. Ya. Sağ eliniz onun başına. İnşallah. Memnunsan mı? Eyla. Bir problem şey yoktu ki. Yok. Eyla. Zar Günay demiştin. Bəli. Endirim elədilər mi? Bəli. Ay maşallah. Süper. Sağ ol Mastan. El ile, el ile. El ele bize, el ele, el ele. El ele de, utandı balam. Uşaq şoka düşecek. Zavur böyle oynadır uşaqları. Oldu, boldu, boldu bu. Sirindi bu, baldı bu. Qanında yemek var. Maması onu acı bırakmaz, he? Maması. Bu gör mahva var qarnında. Bu qarnı deyir yememişler. Bu gör ne deyir? Mamalar yemez ama uşaqlarını yedirdiler. Yumurta yemiş, he? Ne yemişsin Nilay? Yumurta yemişti. Ne yedin Nilay? Yok o görmedi. Deyir ki şokolat yemişim. O da gelip Nilay da gelip dünya göze. Şokolat yiyip. Yumurta yoksa şokolat. Ne yemişsin? Süt yiyipti Seyna. Dayan bakın. Kaymakla cem yiyip. Oh be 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 be. Yerimiz məlum. Gedirik sizə, gedirik sizə. Allah saxlasın. Allah qorusun. Sağ olun, sağ olun, sağ olun. Allah qorusun. Gəlirsən, ha? Çox sağ olun, çox sağ olun. Bu sistem gözəl təşkil olunub ki, xəstə, həkimlə heç bir bu söhbəti, falan söhbəti, belə şeylər yoxdur. Hər şeyin öz yeri var. Əməliyyat məlumatları burada verilir. Lazer məlumatı, əməliyyat məlumatları burada verilir xəstəyə. Xəstələrin gözəl yerləri bax buradadır. Və üzəri şeytan başqadır. Və bir daha söyleyeyim ki, burada bak, düz dənizin sahilində, ən gözəl yerdə, ən gözəl klinikadan söhbət gedir. 35%
zahur günah edəcəksiz müayinələrə indirim verəcəklər. 20% zahur günah edəcəksiz əməliyyata indirim verəcəklər. Və bunu deyin. Sonra mən bura gəlirəm, görürəm, ikisi deyib, biri deməyib. İkisi deyib, biri deməyib. Yararlanın da bundan. Yəni bundan yararlanın da, bundan gözəl nə fürsət ola bilər. 35% sənin əməliyyatın, sənin 20% əməliyyatın. Əgər 1000 manatlıq əməliyyatdasa, sən artıq 800 manatlıq verəcəksin. 20% artıq yetir, 200 manatın artıq qaldı cibində. Sığorta ilə gəlirsənsə tam təmənnasız ölür. 35% da budur ki, məsələn 100 manatdırsa hansısa bir həkimin müayinəsi, 35% indirim nə deməkdir? Əlbəttə. 70-65 manat edir. 35 manat qaldı mı cibində, qardaş? Nə istəyirsən? Gedək görək Yasmin Rəfəmin. Dünya gözün telefon nömrəsini mən qeyd eləyəcəm videonun üzərinə. İzləyəcəksiniz. Baxaq görəniniz zaur hara gedir. Suallarınızı yaza bilərsiniz. İndi hansı doktorları görsək suallarınızı da ünvanlayacaq. Müayinə gedir hal-hazırda. Sağ olun. Deyir, dünya gözdə əməliyyat olunub qızım. Hər il müayinəyə getmək şərtdir mi? Onu artıq doktorla məsləhət eləməlisiniz. İldə bir dəfə. Əməliyyat olunmayanlara gəl, ildə bir dəfə müayinəyə gəlirsən. Əməliyyat olunanlar... İş yoldaşı olsun. Bizim Xədicənin lap yaxşı. Allah köməyiniz olsun. Gəl canım. Onda məktəbdə çalışırsınız. Bir şey çıxmışam. Çıxdınız. Çıxdım. Allah köməyiniz olsun. Bir şey çıxmış, Zara mən yanımda. Gəl. Nuş, bura bax. Adı nədir bu Nuş deyirsiniz? Nuran. Ay Nuran. Sən neçə deyirsən belə? Oy, Davudun. İyi gəldi səndən. Uy körpəm. Uy sənə qurban. Uy mən arıram. Efir bizi böyük göstərdi. Həyatda görəndən can çox sağ ol. Günay, gəl çək. Gəl çək. Gəl çək. Can siz artıq çalışırsınız. Mən gölü çağırıyam, gəlin gəlmişəm. Allah yaxşı. Kimi gətirmişsiniz? Mamanı nə qayda? Qaynan amma da. Ama əvəz deyək. Ay bala, bu uşağı elədilər 5 il qabı. Her şey yaptılar. Her şey yaptılar. Yürgünləşdir. Ağırdı bu. Belə şey yoxdur, uşağı elədi 5 il qan. Yığdı hər şeyi uşağın üstünə. Allah kömək olsun, Allah səbəb salsın, Allah hər kəsə kömək olsun. Və bax, bura gəldiyiniz zaman yaxınlaşarsınız. Anıl həkim var olsun, anıl həkim var olsun deyirlər. Allah övladlarınızı saxlasın, çox sağ olun. Baha hoca mükəmməldir. Anıl hoca mənim anamın gözlərinin problemini həll eləyibdir. Yəni, inandırım sizə ki, böyük problemlər var idi və onu həll elədi. Əməliyyatını başqa bir həkim elətdirmişdi. Biz mən obyektiv adamım. Amma gözünün problemini, müalicəsinin hamısını Anıl hoca elədi. Birinci qruplara gözəş var. Mən onu bilmirəm. Var? Esmira xanımdan soruşaq. Esmira xanım, sorunun. Aha. Həkimlərə, şəhid ailələrinə. Aha. Qazilərimizə. Bəli. Və... Veteran vayını, birinci qurul. Samiyə yardımcı olur. Yəni, yardımcı olur. Kasada xəbər eləsinlər, dokumenti göstərsinlər, bütün köməkləri göstərsinlər. Təşəkkürlər, təşəkkürlər. Deməli, kasaya gəldiyiniz zaman sənədləri göstərəcəksiniz və bütün bu güzəşlər sizə olunacaqdır. Ona görə də dünya gözə gəlməyinizi istəyirik. Mən nəyə sevinirəm hal-hazırda? Çünki hər qapının ağzında xəstədən soruşuram ki, sənin gözün kimətdir? Bilir, valla bilmirəm ki, adı nə idi o həkimin? Yəni, artıq dünya gözə gəldiklərinin fərqindədirlər. Dünya gözdə olduqlarının fərqindədirlər. Hani bu qapıdan içəri girim, bitti artıq. Bunun fərqindədir insanlar. Əslində dünya gözün məqsədi də budur. Bax, elə bayaq bu... Əslində bizim də məqsədimiz dünya gözü təqdim eləyəndə buydu ki, insanlarda gəlim, hansı həkim? O həkim var ya, o həkim var ya, həkim söhbətini yığışdırasınız. Dünya gözə gəldiyinizi hiss eləyəsiniz. Yəni, dünya göz adına, brendinə gəldiyinizi hiss eləyəsiniz. Fərqi yoxdur burada hansı həkim var, hansı həkim. Burada hər halda bu brend elə bir brenddir ki, dünya göz. Öz adına görə bura elə-belə adam gətirməz. Hə. Yəni, elə-belə həkimləri cəlb eləməz. Siz nəyə görə? Çünki bütün xəstələrin arxasında biz durduq. Bəli. Həkim cavab deyil, biz cavab deyil. Bir problem olanda həkimin üstünə getmirlər, mənim üstümə gəlirlər ki, belə bir problemim var. Və mən baxıram, onu necə çözmək lazımdır, nə eləmək lazımdır. O qədər rahatam ki, o barədə. Bəli. Bu, hansı həkimin mənim həkimlərimə gedirlərsə, hamısından arxayım. Baxın, bir həkimə gedərsiniz. Məsələn, o həkim sizi əməliyyat eləyər,
Əməliyyat eləyəndən sonra 100 saatlərlə oturub gözləyəcəksiniz o qapısının ağzındakı görüm, axı burada filan şeyi səhv eləmişsən, məsələn, haradasa. O həkim cavabdehlik daşıyır da, özü ya səni qəbul eləməyəcək, ya çıxdı getdi harasa, xaricə, ora, bura, heç vecini almadı səni. Amma burada cavabdehlik klinikadır. Gələcəksiniz, yapışacaqsınız klinikanı yapar. Düz deyin, şükür Allah ki, belə bir şeylər olmur. Amma olur da, əməliyyat da ola bilər, nəsə narahat eləyər, anlaşılmazlıq ola bilər, hər şey ola bilər də. Ona görə də gələcəksiniz, elə birbaşa, bax, özü də belə direktor harada var. Cəmatın direktoru gedir, 15 dənə otaq keçirsən ki, gedib onun otağını görəsən. Bax, qapıdan girən kimi, xəstə gəlir bura, bax, qeydiyyat şöbəsi, qapıdan girdi, birbaşa direktorun otağı. Bax, belə direktor otağı haradasa görmüsünüz. Haradasa görmüşsünüz, qapıdan içəri girən kimi birbaşa direktorun özü oturur burada. Şəffaf şüşənin altından da görür. Doğrudan belədir ya, direktorlar var ya, bir dənə otaq. Otağın dalında bir otaq, onun dalında bir dənə sauna tikdiribdi. Onun arxasında bir masaj otağı tikdiribdi, onun öbürsü tərəfində nə bilim nə tikdiribdi. Adam bax pəncərədən qapıdan içəri girən kimi şəffaflığı demək istəyirəm sizə. Görürsünüz hər şey bax, şəffaf şüşələr arxasında. Bir dənə əməliyyatxanalar bağlıdır, bir də palatalar. Direktor özü də oturub burada, bax, burada kim gəlir qapıdan içəri girir, burdan girir içəri, deyir, qapını belə açır, deyir ki, salam mələkim, Allah canına sağlıq versin, eləyir çıxır gedir. Allah balanı saxlasın, eləyir çıxır gedir. Həqiqətən, mən gördüklərimi deyirəm də, heç çoxu heç bəlkə də bilmirik, siz direktorsunuz, burada oturmuşsunuz da. Bəzən bilmirlər, bəzən bilmirlər, amma görün nə qədər böyük bir səmimiyyət, demokratik bir mühit. Sərbəst bir mühit, azad bir mühit və hər kim gəlsə burada gəlir, bax beləcə sözünü deyir, şikayəti varsa şikayətini deyir, narahatçılığı varsa narahatçılığını deyir, məmnuniyyəti... Adətən çevir, mən deyəcəm nə deyirlər, adətən nə baş verir, içəri dalı deyir, sizin o xayiş və təkliflər kitabınızı verir, mən ora xoş sözlərimi yazacam, mən çox razıyam dünya gözlər. Tərbi yox, özü yaşından asıl olmayar, o günü bir dayı mən də görmüşüm. Bir dayı gəlmişdi ki, nə olar, zav gələndir. Sizdən şey demək istəyirəm. Şey, bura Ramiz dayı deyirəm. Bugün gələcək Ramiz dayı, şimdi bana yine yazdı. Bugün geleceğim muhakkak, mehribanlaşırlar her bura çox mehriban xanım da, Allah can sağlığı versin. Siz de, yani bilirsiniz, həkimlik çok önemlidir, həkim mükemmel olmalıdır. Yenə deyirəm, siz dünya gözə gələndə hansısa həkimi soruşmayın. Elə bir dənə ki, mən dünya gözə girdim, qutardı getdi. Burada bütün həkimlər var. Endirimləri də bilirsiniz, faizləri də bilirsiniz, yenə də yazacaq, paylaşımlarımızdan eləyəcəyik və aranızdan yenə də seçəcəyimiz insanlar olacaq, yazın.